Bu maska məsələsiyle bağlı mənə bir şey maraqlıdır və hər kəsdən soruşmaq istəyirəm. Bir gün ərzində neçə maska alıb istifadə edirsiniz? Yoxsa məsələn birini martın sonundan bu yana almışsınız və o davamlı olaraq istifadə mi olunur? Çünki belə eləyənlər də az deyil. Yəni çantasına qoyur xanımlar, lazım olan çıxarı istifadə edir, yenidən çantasına qoyur ya da çox necə məsələn maşınında saxlayır. Hər gün 5 dənə, 6 dənə maska yəni, alır. Düşünürəm ki 2 saatdan bir vaxtı gözləyir ki, maskanın vaxtı bitdi. Kifayət qədər qiyməti var. Yazın gəlsin, bu məsələ ilə bağlı telefon bağlantımız da olacaq. Ekspert İlqar Hüseynli bizi xəttə gözləyir deyirlər. Salam, sabahınız xeyir İlqar bəy. Salam, salam. Siz necə düşünürsünüz? Tibbi maskaların qiyməti əhali üçün uyğundur mu? Bilirsiniz nətərdir, tibbi maskaların 30 qəpiyə olması prinsip etibarilə əhaliyə o zaman uyğun olur ki, əgər o bir dəfə alınıb tutaq ki, istifadə olunarsa, onun qiymətində tutaq ki, 30 qəpiyə olmağı elə də bahalı deyil. Amma nəzərə almaq lazımdır ki, tibbi maskalar bir dəfəlik istifadə üçündür. 30 qəpik biz bir ailə üçün əgər nəzərdə tutsaq ki, bu tez-tez dəyişilir, bir dəfəlik istifadə üçün nəzərdə tutulan bir tibbi lavazımatdır. Amma onun tez-tez dəyişməsi və bir ailənin tutsaq ki, 5 nəfərlə, 6 nəfərlə bəzən daha çox sayda biz nəzərdə tutsaq, onda təqribən bir ailənin günlük tibbi maskaya olan tələbatı 5-6 manat civarında dəyişir. Və bu baxımdan 30 qəpik təbii ki, daha qiymətli. Yaxşı, bəs qiymətin aşağı düşməsi üçün nə eləmək olar? Hansı adım atmaq olar? Buna qədər həmin tibbi maskaların birinin bir ədədinin satışı aptekələrdə ən maksimum 10 qəpiyə qədər dəyişirdi. Amma əslində tibbi maskanın bu pandemiya dövrünə qədər Çindən və Türkiyədən bizim Azərbaycana idxal olunurdu və biz onu aptek şəbəkələri rahat 10 qəpikdən baha olmayaraq satırdılar. Azərbaycan özü tibbi maskalarının istehsalına başlayarkən həmin o təsirətçi şirkətin süni şəkildə artıldığı qiymətlərdə də dayandılar. Yəni 30 qəpiyə qədər təsirətçi şirkətlər qiyməti qaldırdılar və Azərbaycanda istehsal olunarkən yeni istehsaldan satışa bırakılan tibbi maskaların da qiyməti həmin civarda saxlanılırdı. Amma mən əminəm ki, onun maya dəyəri 30 qəpikdən xeyli aşağıdır. Burada dövlətin həmin o istehsalçı şirkətə də dotasiyalar olmalıdır. Dövlət nəzərə almalıdır ki, bu dəqiqə bu tibbi maskalar olan tələbatın özü nədən yaranıb? Qlobal pandemiyadır. Və bir halda biz əzər vətəndaşlarımıza dəstək oluruqsa, tibbi maskanın da qiymətinin tənzimlənməsini həyata keçirmək olar. Mən düşünürəm ki, bu süni şəkildə artırılmış bir qiymətdir. Özü mən sizə bir maraqlı məlumatı da deyim ki, təhsizatçı şirkət aptek şəbəkələrinə tibbi maskanı məhz 30 qəpikdən verir və 30 qəpiyə də satdır. Yəni, burada apteklər bir qəpikdə olsun, xeyir götürmürlər. Bir sualım da olacaq. Elə siz də açıqlamanızda qeyd elədiniz. Yəni, pandemiyadan əvvəl baxmayaraq ki, maskalar xaricidən gəlirdi, 5-10 qəpiyə arasındaydı qiymət. Amma özümüzdə istehsal başladı, oldu 30-40 qəpiyə arası. Bu, tələbatın çox olması ilə bağlıdır, yoxsa yerli istehsalatın baha başa gəlməsi ilə əlaqədar? Mən düşünürəm ki, burada həm yerli istehsalın baha başa gəlməsinin də üzərində dayanmaq olar. Eyni zamanda şübhələr var ki, burada artıq monopoliya elementlərinin olduğu da hiss olunur. Çünki nə qədər bu yerli istehsal baha başa gəlsə, biz vaxtilə bunu 5 qəpiyə alıb, 7 qəpiyə satırdılarsa apteklər. Burada qoyun nə qədər deyək ki, şirkətin baha qiymətindən istehsalı avadanlıqları və digər məsələlərin istehsalla bağlı qiymətin artımında problem varsa, bu maksimum olsun 15 qəpiyə. Yəni, bunun 30 qəpiyə müəyyənləşdirilməsi, mən düşünürəm ki, burada həm o faktorların təsirindən də yanaşı, şübhələr var ki, burada artıq monopoliya elementləri özünü göstərməkdədir. Təşəkkür edirik sizə. Ekspert İlqar Hüseynli bizim telefon bağlantısı.